Gəncədə saxta sənədli özünü jurnalist kimi təqdim edən şəxs saxlanılıb. Belə ki, Gəncə şəhər baş polis idarəsinin əməkdaşları şəhər ərazisində xüsusi karantin rejimi ilə əlaqədar xidmət apararkən şəhər sakini Tural Abbasovun evdən çıxması barədə xüsusi icazəsinin olub-olmamasını yoxlayıblar. Bu zaman o Gəncənin Səsi qəzetində işlədiyini bildirib. Üzərində gəzdirdiyi həmin müəssisənin əməkdaşı kimi işlədiyinə dair sənədi polis əməkdaşlarına təqdim etdikdə isə onun saxta sənəd olduğu müəyyən edilib. Tural Abbasov ərazi üzrə polis idarəsinə gətirilib və ilkin dindirilmə zamanı törətdiyi əməli etiraf edib. Saxlanılan şəxs ifadəsində xüsusi karantin rejiminin qaydalarını pozmaq və şəhər ərazisində sərbəst şəkildə hərəkət etmək üçün bu yola əl atdığını bildirib. Faktla bağlı araşdırmalar davam etdirilir. Xüsusi karantin rejimini pozduqlarına görə Kəpəz rayon polis idarəsinə gətirilmiş və onların barəsində Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə protokol tərtib olunaraq barələrində toplanmış materiallar baxılması üçün Gəncə şəhər Kəpəz rayon məhkəməsinə təqdim edilmişdir. Xanımlar elə qapını döydü, gəldi, bizlə oturdular çörək yedirəm. Qonşular da elə oturub çörək yeməyə, dəvət eləmiş ki, çörək yeməyə, bir bağlıq getməyə. Şəhərdə Padro Kəmqildə qalırdım, ışığı yanında gördük, qapını döydü, qapını açdı, dedi, işləyirsiniz, dedi, işləyirik. Dedi bizə, stol 15-20 dəqiqə döydüydü, oturmuşduq. Yəqin ki, gələndə yoldaşlar da gördük gün. Biz manqal tərəfdə idi. Heç nə çıxdıq, gəldik bura. Evdən çıxmışdım. Prosto birdən beynimizə vurdu, gedib gördük. Açıqdı qızlarla. Dedik, gedik oturaq. Obyekt açıq idi, gəlmişdi yorə yemək səqəz eləməyə. Qızlarla oturmağa. Heç nə girməmiş, elə döküldüklə, camət gəldi, qayda qanunu pozmuşdu. Apardılar. Məkan bölündə orada qalan, 4-cü mətbədə. Heç nə... Bizdən gəldi qərarınızı, dedi ki, oturaq bitkiyə çürək yək. Mən də getdim, oturdum. Elə biraz oturmuşdu bir yarım saat da gəldilər. Yəni, bildi ki, səhv eləmişəm.